Gördüğünüz gibi Prezident Administrasiyasının, Prezident Sarayının ve Nazirlər Kabinetinin binası mühasirəyə alınıb, polislər tərəfindən, hətta jurnalistlər aşağı tərəfə bırakılmış. Bildirdiyinə görə İçəri Şəhər Metrosu tərəfindən də xeyli adam toplanıb. Yəni orada da İçəri Şəhər Metrosu tərəfindən də yuxarı tərəfə bırakılmış. Ben Əliş Mehdi, Azərbaycan Demokratik Partiyasının Səhiyyə Komissiyasının sədri. Yani burada bir siz köklü bir şey olmadığına görə, məsələn bir ağac bir misalla sizə Birinci grup Qarabağ əhli, Limanmadov Masur Əjdaroğlu. Yığışmayın, qoy qadı olmaz. Mənim xarici pasportum zadım yoxdur, qardaş. Mən Əlil olandan Azərbaycandan çölə çıxa bilməmişəm. İmkansızlıqdan saatim mənə qədər. Mən bugünkü gündə bu qazi qətliyamının sonu demək üçün gəlmişəm bura. İlham Əliyev, dur. Mənim bütün imtiyazlarım uğurlanır. Bütün imtiyazlarımdan uğurlanır. Mən 10 ildir. Əlim heç yana çatmır. 6 gündür mənim gözümə yuxum getirir. Mənim də kəskin üçün yoxdur vermək. 4 aydır mən müalicə oluna bilmirəm. 4 aydır mən sənədləri Bakı, Qabala, İsmail sənəd düzəldim. Bilmirəm ki, mən müalicəyə gedim. Siz birinci qrup, birinci Qarabağ. Birinci Qarabağ müharibəsi edəcəm. Birinci Qarabağ müharibəsi əlillərinə sonradan belə qərar çıxartıb ki, sığorta versin. Həmin sığortanı alırsınız. Qarabağda kimdə 29 ildir mən sığorta pulumu ala bilmirəm. Bütün imtiyazlarımdan uğurum. 3 dənə, 1 yox, 2 yox, 3 dənə inəyi verirlər mənə qardaş. Tamam. Allah. 3 dənə inəyi mənə baxan lazım, mənə baxırlar qardaş. Mənə dövlət yoldaşıma pul verir. Mənim 3 dənə, mən mala baxanam. Qardaş, mən mala nə edəcəm? Mənim 3 dənə evladım ali təhsil alır, mən onların üzünə baxa bilmirəm. Belə bir şey olmaz. Niyə bizi ölməyə qadər edir? Nasir bəy, salam. Niyə bizə bilən ki, bir canə münasibət var? Niyə bu hakimiyyət bu qədər qazinin intiharından tanmır? Biz bugünkü gün ona gəl düşmüşdük, ona gəl gedib görüşdük. Bütün məhrubiyyətlərə düşər olmuşuz. Bütün imtiyazlarımdan uğurlar. Rəşad. Görüşdük. Yatan səni gördüm. Nasir. Ay Nasir. Sən məni tanımırsan. Göründüyü kimi, yəni etiraz aksiyası olduğu üçün təkcə sərhədlərin bağlanmasına yox, Qarabağ qaziləri də, ondan sonra şikayətçilər də, yəni çox ətrafda doludur belə bir şikayətçilər. Hamısı öz etirazlarını bildirirlər. Budur ki, kim bunlara əmir verir ki, belə şeylə camata təzyiq elətir. Mən burada nə var sizə? Qazidir. Deyir olsun da qazi. Bax. Polkovnik leytenant deyir qazi, nə olsun qazidir. Yıxın sürün qaziləri, ay cəmat, baxın. Siz özünüzü təqdim edin, nə əsasından deyirsiniz, nə olsun qazidir. Zavir. Ha.
Bütün. Ve diğer hesap kontingentlere... Bunu bakın, bak bak budur. Deyir ki, ne olsun qazıdır. Qazıları yuxun sürüyün deyem, polkovnik leytinant budur, vilayet Eyvazov. Heç nə eləmirəm qazılara. Qazılar... belələridir. Teşekkür ederim. Atam nasıl diyor? Quliyev Səyyad, Qarabağ döyüşçülərinin iştirakçısı qazıdır. Mən millət vəkillərinə müraciət etmişdim deyəsən. Nə deyə bilərsiniz hamı? Bu bir qazı da, birinci Qarabağ müharibəsinin qazısıdır. Bax bu da etirazını bildirir. Götürün deyir. Bir polkovnik geldi. Polkovnik leytinant dedi ki qazılara dəymə. Ehtiyatla. Yavaş. Yavaş. Bax bu polkovnik. Polkovnik dedi ki Qarabağ qazısı mən hərrəmirəm. Bax bu polkovnik. Bu polkovnik. Özü təqdim edir. Göstəriş verən bu polkovnik. Özü təqdim edir. Trapa. Ha bir diyan papağımı saldım bir imkan ver. Hala sizin papağınız. Gösteriş veren polkovnikdir. Vilayət Eyvazovun polkovnikdir. Polkovnik qazilərin yəni həbs olunmasına da göstəriş verdi. Qazinə, yəni birinci, ikinci Qarabağ müharibəsinin qazisini zorakı halda maşına basılmasını bu polkovnik göstəriş verdi. Buna münasibətiniz yoxdur. Mən gördüm də siz verdiniz. Gedirsiniz basın maşına. Yox, səhv saldınız. Canlı yayım gedir. Siz idiniz polkovnik. Əvvəlcə bir polkovnik leytinant gəldi, dedi ki, Qarabağ qazisidir. Qayıtdı geri. Siz həmin göstəriş verdiniz ki, Qarabağ qazisi dəxli yoxdur. Basın geçsin. Səhv məlumat dedi. Quliyev Səyyad. Özü də plakat bəli var. Hamı görür, bəlidir. Özü də siz başınıza maska keçirtmişdiniz. Maska da deyildi. Kalpotka hissəsi idi deyəsən. Gördü sönmədim. Amma siz mi arxanıza gəldim, gördüm ki sizsiniz. Mən yalan danışmıram. Orada idi. Hamı görünürdü. Yaxşı, araşdırıb əlavə məlumat verirsiniz. Gedə bilərsiniz. Vilayət Eyvazov. Bax burdan sizə səslənirəm. Həm
jurnalist kimi, həm də müdafiə xətti, həm təsisçisi kimi. Siz deyirsiniz ki, polisdə heç bir zorakılıq yoxdur. Amma sizin polkovnikiniz və rəisiniz. Bir jurnalistik. Hansı da var? Azarlık gazetim. Ver Cənab General dırnaq arasında Zakir Həsənov, sən öz tip xidməti rəisini zibilliyinə başlayırsan, bayrağı tapdanır ulu öndərin, İlhama Mehriyə xəbər göndərin, qatilin nəşini leşə döndərin, anası zarısın məzar başında, niyə şəhidimin anası zarıyır məzar başında? Aydındır mı? Sizin oğlunuz 29 sentyabrda. Deyil. 12 noyabrda qətlə yetirilir. 12 noyabrda axşam çıxı qətlə yetirilir. Saat 5 ilə 7 arasında axşam. Mən demişəm ki, xəstə oğlumu Şəmkir korpusundakı hərbi xuntanın kaynağından qoparam. Hər iki tel bunu söndürüblər, salıblar baş müstəntiqin yanına və öldürüblər. Gecə saat 11-də zəng edirlər ki, haradasınız? Və deyirəm ki, bəs belə. Baxın rəis, rəis gözlü bir sağa da döndərin, rəis. Danışın, onların onsuz da qulaqları kardır, eşitməyəcəklər. Mən dedin, ya mən həqiqətini... Onlar, bəli, bəli. Azadım onu şeydir, kəlmət sahib. Mən doktor Babayev Şəmsəddin Eybətoğlu. Ölkədə psixoterapiya, hipnologiya, seksologiya üzrə yeganə mütəxəssis, rahatsaqqalam. Bu sahədə mənim qabağımda nə türklər, nə amerikanlar, nə ingilislər danışa bilməz. Ölkənin yeganə mütəxəssisiyəm. Fəqət, mənim bir il boş qalmağıma səbəb, mənim oğlumu ki, müharibə qurtaran kimi iki gündən sonra öldürüblər. Mənim oğlum kim olub? Babay Rəşid Şəmsəddin oğlu. Ölkədə tək general, əsil general saydığım, Can Poladım deyirəm ona, Can Polad Həşiyumun tip xidməti reisi, Daşkəsəndə, İlkin döyüşlərdə olub, Kəlbəcə ruhunda birinci döyüşlərdə olub, 27-si sentyabrdan 5-i oktyabra qədər. Amma xəstə-xəstə onu məcbur edib qaldırıblar. Amma o da heç bir imtina eləmir. Və Gəncə Hərbi Prokurorluğunda sənədlərdə yazırlar. Bəli, Rəşid axşam yuxarı qalxdı, yuxarı Daşkəsənə, 3000 metr hündürlüyə, başı gicəlləndi, yıxıldı, qustu, vahimə içərisində döyüş bölgəsini, o partlayışlarla, alovlarla yanan o torbağı tərk eləmədi. Amma üstündən bir il keçəndən sonra bizim tələblərimizin müqabilində bizim qabağımıza həm Masallı Bayonkumatı, həm Şəmkir Korpusu, həm buradakı Bayonkumat yazır. O heç bir döyüşlərdə iştirak eləmir. Və onu bizi aldadıb, oğlumu zibillikdə dəfn ediblər. Zibillikdə. Ona şəhid statusu verilmir. O əslində sağlığında milli qəhrəman idi. O milli qəhrəman və şəhid statusuna layiq görülməlidir və Polad Həşimovun düz 1-2 metrliyində dəfn olunmalıdır, çünki orada yer var. Mənim oğlum ancaq Polad Həşimova layiqdir və onun yanında basdırılmalıdır. Mənim tələbim budur. Oldu. Baxın, baxın, qadınları, qadınları sürürlər, qadınları sürürlər. Qatil İlham! Bağla! Bağla, gördün. Bax, bunun bayaqları rəisin yanında çəkdiyim polkovnikdir. Üzün gizlət, çədə gəldirə salın. Onu deyəm 5 mərtiyə. Gəlsin ya! Bunlar da tamaşaya gələn mülkü geyimlilərdir. Baxın. Qoraddelin və Daxili İşlər Nazirinin Sabahı rayon polis idarəsinin rəisi. Orada salam. Amin. Yolu boşa al bu tərəfdən də. Burada. 5 dəfə gəlsin bura. Dövlət vətəndaşı. Gətir onu, götür.
Kos gruplar burada, insanları bak görürsünüz, bu kaydıyla hasara alır, sonra getirir maşına basırlar. Hem zorakçılıkla. Bakın, növbətçisini getirirler. Gözler. Reislerden biri de gelir. Könlünü çok pis gördüler. Devam et. Sen böğründen gir. Kalpotkanı çıxar başından, yaxşı görəsən. Nəyi? Kalpotkanı. Sən birinci fikirli nə deyirsən? İkincisi də kənardan. Sən də kənardan. Kalpotka dağmışam mən. Ona dağsın. Kənardan. Ona dağsın. Kənardan. Gedim ölümü hazırlayacağım ben. Uzağın bir istekan suyu için öldü. Zehmetim de bu acizliği. Yok. Mecburiyet. Anam. Enene yaradırlar. Öldürmeye acizliği.
Siz başa düşmüyorsunuz. Önemli yardım var baba. Yine gördün bu neşehit ellemeni. Göstermişsin neşe defa girmişsin. Şöyle içsin. Gelsin burada şehit ellesin bu kocaları. Sen yaşın var burada yanına. Benden büyüktü. Evvelki mitingler. Beter olur ki bu milletin serbestleri haricileri taşlandı. Yollar dağlanıyor. Geçiden çabuk bakla. Çekil, çekil, çekil. Bakla, bakla da. Şile ellerinden aldım mı işini?